Sən də mi gecənin bir məçul vaxtı, oyanıb özünlə söhbət edirsən. Arzudan arzuya körpü salırsan, özündən özünə qeybət edirsən. Sən də mi bir həzin musiqi seçib, bahar buludu tək, qəfil dolursan. Birdən dəyişirsən, uşaqlaşırsan, sonradan yenə də özün olursan. Sən də mi tutursan bir kör ümiddən, hər gələn sabaha ümid edirsən. Hər gecə içində bitən dünyanı, hər səhər yenidən durub gəzirsən. Sən də mi qaçırsan özün özündən, görmək istəmirsən öz gözlərini. Bu qədər içində hayqırtı varkən, duymaq istəmirsən öz sözlərini. Sən də mi acının ən qalınını gecələr üstünə örtüb yatırsan? Daha Tanrıdan da əlin üzürsən, daha hamıdan da uzaq qaçırsan. Sən də mi gecənin səssizliyində hər kəsi düşünən bir baş olursan? Gecələr yatmaqla unudum deyib, yatmırsan, yerində bir daş olursan. Sən də mi hər sabah günəşə baxıb, baxıb o günəşə salam verirsən. Haradasa bir sevgi xəyal edirsən, bir gözəl insana günəş deyirsən. Sən də mi beləcə günlər keçirib, beləcə dünya ilə vidalaşırsan, beləcə duyğusal hallara düşüb, bəzən öz həddini belə aşırsan. Sən də mi sonradan qəfil ayılıb, adam balası tək xoş düşünürsən, biraz da özünü günahkar bilib, beləcə illəri yola verirsən. Sən də mi nəyisə dəyişmək üçün, yenidən bir dərin nəfəs alırsan, yenidən hər kəslə doğmalaşırsan, yenidən Tanrıya yaxınlaşırsan. Sən də mi unudub daş olmağı da, yenidən doğulub adam olursan, birinin huzuru, sevinci üçün, yenidən bir şirin səbəb olursan. Birinin huzuru, sevinci üçün, yenidən bir şirin səbəb olursan.